Dəyərli müştərilərimiz, mənzilimiz balaca, qiyməti də balaca. Yeni təmirdən çıxıb ağappaq, şipşirin. Qonaq otağımız Qurtuluş yaşayış kompleksində. Qupça var. Qupça hal-hazırda əlimizdədir. Dövlət ipotekasına yararlıdır. İkinci mərtəbədir. Qonaq otağımız təmirdən sonra yaşayış olmayıb. İndi isə keçirik digər otağımıza. Balkonumuz var bu. Yataq otağımızdır. Yataq otağından balkonumuz var, açıq balkonumuz var. Kombi sistemi yığılıb orada hal-hazırda. Mənzilimizin suyu, işığı, mərkəzləşmiş stil sistemi, sənədləri tam qayda qupçanı da əlimizdədir. Qazın da xətləri çəkilib, sayğaclarımız quraşdırılıb. Kombi xəttində gördünüz, orada yığılıb. Yaxın vaxtlarda veriləcək inşallah. Bu da mətbəxdir. Mətbəximiz koridorda yığılıb. Bu da sanitar qovşağımızdır. Mənzilimizin suyu, işığı, mərkəzləşmiş stil sistemi, sənədləri tam qaydasındadır. Start qiymətimiz 70 min manat. İkinci mərtəbədə 6 mərtəbəli binanın ikinci mərtəbəsində 38 kvadrat metr. 38 yox 37. 37 kvadrat metr kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görəsiniz. Sağ olun.